Azərbaycanda koronavirus infeksiyasına 1505 yeni yoluxma faktı qeydə alınıb. 3028 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Big Aza verilən məlumata görə analiz nümunələri müsbət çıxan 43 nəfər vəfat edib. İndiyə dək ölkədə ümumilikdə 203593 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 142807 nəfər müalicə olunaraq sağalıb. 2253 nəfər vəfat edib. Aktiv xəstə sayı 58533 olub. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 9383. Bu günə qədər isə ümumilikdə 2.073.137 test icra olunub.